insanlar başa düşebilmir ki, bu insanların niye orada şəxsiyyəti sındırılır? Bu insanların niye orada bir qoyun sürüsü kimi saxlanılıb bu şəkildə ləyaqətləri sındırılır? Ayıbdır. Ölkəmizə başucalığı gətirmir. Azərbaycan pasportuna, Azərbaycan xalqının nüfuzu sındırılır, nüfuzuna zərbədir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şam Emin sizinləyəm. Qonağım isə Milli Cəbhə Partiyasının sədri deputat Razi Nurullayevdir. Razi bəy, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Razi bəy, artıq 20 gündən çoxdur ki, Ukrayna xalqı Rusiya ordusunun təcavüzünə qarşı ciddi müqavimət göstərir. Çox ciddi insan etkisi var Rusiya tərəfdən, həm Ukrayna tərəfdən insan faciəsinə səbəb olacaq böyük bir müharibə gedir regionumuzda. Ukrayna xalqının bu haqq savaşını necə qiymətləndirirsiniz? Yəni, Ukrayna xalqının müqavimətini Rusiya ordusu qıra bilərmi sizcə? Birinci növbədə qeyd etmək lazımdır ki, hər bir ölkənin özünün suveren siyasət aparmaq hüququ var. Hər bir ölkə özü özünün inkişaf yolunu seçir, əməkdaşlıq yolunu seçir. Hansı ölkə ilə əməkdaşlıq etmək, hansı bloka qoşulmaq, qoşulmamaq siyasətini də suveren olaraq həyata keçirməlidir. Və Ukrayna da bu hüququndan istifadə edib demokratik yol seçərək Avropaya inteqrasiyasını özünün əsas prioriteti elan edib, bu yolda da gedib. Və bugün Ukrayna Rusiyaya hücum etməyib, bugün Rusiya Ukraynaya hücum edib, Ukrayna təcavüzə məruz qalan bir ölkədir. O baxımdan da bütün dünya Ukraynanın arxasındadır, Ukraynanı müdafiə edir və mənə belə gəlir ki, Rusiya əgər bugün başına gələnləri müharibədən əvvəl 24 fevralda hücumdan əvvəl bilsə idi, bəlkə də Ukraynaya hücum etməsi. Çünki mənə belə gəlir ki, onlar düşünürdü ki, 2-3 gün ərzində Ukraynanı tam silahsızlaşdırıb, Ukraynanı bütövlükdə demək ki, ələ ala bilərlər, amma bütün bunların hamısı yalan oldu. Ukrayna xalqı güclü şəkildə birləşdi, xalq prezidentini müdafiə etdi və bugün də artıq 20 gündür ki, Ukrayna Rusiya ilə xeyli, demək ki, güclü şəkildə, intensiv şəkildə mübarizə apara bilir və dünyanı da öz ətrafında cəmləşdirə bilir. Və həm də ki, dünən, məsələn, baxaq, Zelenski kongresmenlərin, Amerika kongresmenlərinin önündə çıxış etdi və onlar həm onu görəndə ayaq üstə əl çaldılar. Sonra isə Zelenski çıxışını qurtarandan sonra bütün Amerika kongresmenləri ayaq üstə onu alqışladılar. Və mənə belə gəlir ki, artıq bugün belə demək olar ki, bütün dünya bu müharibəyə qoşulmasa da, birbaşa iştirakçı olmasa da, amma ümumilikdə isə elə bunu 3-cü dünya müharibəsi adlandırmaq olar. Razi bəy, ölkəmizdə bəzi siyasətçilər Putinin çox güclü bir lider olduğunu qeyd edirlər və onun bu müharibədə qalib gələcəyini bildirirlər. Yəni, bu xarakterinə görə, Putini güclü lider kimi təqdim etdiklərinə görə sizin düşüncələriniz nədən ibarətdir? Putinin bu xarakteri bir ortaya nəticə qoyacaqım, belə deyək. Yəni, müharibənin qalibi ola biləcəkmi Rusiya? Bu müharibədə qalib ola bilməz. Bu müharibədə qalib ola bilərsə, Ukrayna xalqı ola bilər. Amma Rusiya Ukraynanı yer üzündən silsə və bütün Ukraynalıları da öldürsə də, nə Putin qəhrəman ola biləndi, Rusiyanın prezidenti, nə Rusiya xalqı qəhrəman ola biləndi, nə də ki, Rusiyaya güclü bir ölkə deyilə bilər. Zaman dəyişib, dünya dəyişib, indi adam öldürməklə, zor işlətməklə, ərazilər tutmaqla qəhrəmanlıq ölçülmür. O keçmişdə qaldı, indi feodalizm devri deyil ki, feodalizm dövründə bu cür hadisələr başlayır. Bugün isə güclülük, müdrüklük, böyüklük, qolun gücü, silahın gücü ilə ölçülmür. Ona görə də mən hesab edirəm ki, əgər Rusiya, təbii ki, Rusiya bugün Ukraynadan dəfələrlə güclüdür. Əgər Amerika Birləşmiş Ştatlarının, dünyanın
Ukrayna'ya gösterdiği destek olmasaydı tabii ki Ukrayna'da bu kadar şücayetle devam getirebilmezdi. Ama bu muharebenin sonucundan aslı olmayarak hatta bugün diyor ki sabahları Cenab-ı Putin ilan edir ki muharebeni dayandırılır. Hatta Ukrayna'nın arasında yarattıkları iki kondarma rejimi de lerveleyip onun da tanınmasını geri çekirler, Kırım'ı kaytarırlar. Yine de hiç kim Rusya'ya sağ ol demeyecek. Çünkü kifayet kadar vatandaşlar ölüp Rusya'nın, Ukrayna'nın şehirleri harabazığa çevrilip ve insanlar bunu bu şekilde kabul edecek ki Rusya Ukrayna'ya batmadı, gücü çatmadı ve ona göre de geri çekildi. O bakımdan muharebenin hansı sonucunun olmamasından aslı olmayarak artık Rusya'ya münasebet değişir ve Rusya'nın indiki siyasi istiblişmenti dünya tarafından hiç zaman kabul edilebilmez. Ve hatta ben şimdi böyle başa düşürüm ki, yakin ki Rusya'nın birçok vezifeli şəxsləri barəsində de Haqa Məhkəməsinin qərarları olacak bir neçə aydan sonra. Olsun 6 ay, 1 il ama bu kararlar Putin'in olacak. Putin'in barəsində üzüldüyüm sözünü kestim. Haqa Məhkəməsi qərar verə bilər mi? Bunu tabii ki, niye de verebilmek ki? Biz eğer şimdi hal-hazırda bilirsiniz ki teknolojiye dövrüdü. Bütün döyüş sahneleri, vatandaşların öldürülmesi, bombalama, top ateşleri, şehirlerin harabazığa çevrilmesi, kadın ve uşaqların öldürülmesi ve diğer buna benzer diğer beşeriyete karşı olan cinayetlerin hamısı elektron vasitelerle videoya alınır, çekilir, arşivleştirilir ve bütün bunların da hamısı Haqa Məhkəməsinə verilir. Haqa Məhkəməsinin de qərar çıxarması için onun elinde esaslar, sübutlar lazımdır. Bu sübutlar da toplanılır ve verilir ve hal-hazırda Haqa Məhkəməsinin sədri belə Kərim Xan Ukraynadadır. Bəli. O baxımdan mən hesab edirəm ki, yəqin ki, mən deyə bilmərəm indi Cənab Putinin bütün bu məsələlərdə nə dərəcədə onlar Haqa Məhkəməsində qərar çıxara bilərlər. Mən bunu o qədər də gözləmirəm. Amma demək ki, o müharibənin arxasında dayananlar, əmir verənlər, generallar, bəzi deputatlar, bəzi deyək ki, hökumət nümayəndələri, Müdafiə Nazirliyinin rəhbərliyi və müavinləri deyək ki, bu səviyyədə və birbaşa Ukraynanın özündə, yəni Ukraynanın şəhərlərində o döyüşlərə rəhbərlik edən generallar, hərbi rəhbərlik də Haqa Məhkəməsi tərəfindən təbii ki, demək, istintaqa cəlb oluna bilər. Bu gözlənilərdir və bunu bugün danmaq olmaz. Artıq bugün orada baş verənlər Haqa Məhkəməsinin mütləq şəkildə qərar çıxarması ilə nəticələnəcək və yəqin ki, kimlərsə Haqa Məhkəməsinin tərəfindən həbs qətibkən tədbiri seçiləcək. İndi onlar artıq hansı, necə, hansı yollarla həbs olunacaq da artıq bu növbəti məsələdir. Razi bəy, bilirsiniz ki, bu müharibə başlayandan bəri ABŞ başda olmaqla bir sıra qərb ölkələri Rusiya çox ciddi sanksiyalar tətbiq edir. Hətta Rusiya dollar ixracı da dayandırılıb. Yəni, çox ciddi sanksiyalarla üzləşib Rusiya. Buna qarşılıq olaraq Rusiyada Amerika və bir sıra qərb ölkələrinə, onların liderlərinə sanksiya tətbiq edir. Bunların bir əhəmiyyəti var mı? Rusiyanın tətbiq etdiyi sanksiyaların daha doğrusu. Rusiyanın təbii ki, dünya ölkələrinə, o cümlədən Amerika Birləşmiş Ştatları, İngiltərəyə, Fransiya, Avropa ölkələrinə, Yaponiya və digər ölkələrə tətbiq etdiyi sanksiyaların o qədər də təsiri yoxdur. Çünki onlar bir çox demək siyasi rəsmilərə qarşı, siyasi rəhbərlərə qarşı Rusiyaya əsasən demək səyahət etmək qadağası qoyurlar. Onların Rusiyada olan aktivlərinin dondurulmasını qərarını verirlər. Amma mən inanmıram ki, Amerika Birləşmiş Ştatları Joe Bidenin və yaxud Yaponiyanın baş nazirinin Rusiyada əmlakı var, biznesi var ki, bankı var ki, ona hər hansı bir deyək ki, bir sanksiya tətbiq olunsun. Bu, sadəcə olaraq Rusiyanın onlara qarşı attığı addımdır, yəni cavab addımlarıdır. Amma təbii ki, həmin ölkələrin Rusiyaya tətbiq etdiyi iqtisadi sanksiyalar ucbatından həmin ölkələrin özlərinin iqtisadiyyatı ciddi ziyan çəkir. Bu, danılmazdır. Rusiya böyük ölkədir, Rusiya dünyaya iqtisadiyyata, dünya iqtisadiyyatına inteqrasiya olunub və bugün
deyək ki, bəlkə də Rusiyanın özü qədər olmasa da, bunun 1-2-30% qədər də ona sanksiya tətbiq edən ölkələr ziyanını çəkir. Bu aydın məsələdir. Amma bununla bərabər mən sizə deyim ki, əslində bilirsinizmi, bütün bunların hamısının baş verməsində yalnız Rusiya günahkar deyil. Rusiya günahkardır bu bir nömrələ, amma baxaq görək ki, bəs digər indi sanksiya tətbiq edən ölkələrin günahları yoxdurmu? Əgər 2014-cü ildə bu şəkildə Rusiya sanksiyalar tətbiq olunsaydı, bəlkə də onlar Krımı qaytarardı. Bəlkə də bu dərəcədə məsələlər uzun getməzdi. Amma o vaxtda onlar bunu etmədilər və bugün də altına çəkirlər. Çünki 2014-cü ildə Rusiya sanksiyalar tətbiq olunan zaman üzərində neçə keçib, artıq bu məsələlərdən 6-8 ilə yaxud 7 ilə vaxtı tam olaraq 7 il zaman keçir. Və bu 7 ildə Rusiya tətbiq oluna bilən sanksiyalara tamamən hazırlaşmışdı. Rusiyanın özünün daxilində müxtəlif istisal məhsilləri yaradılıb və s. Yəni ki, daha özlərinin pullarını gətirmişdilər, özlərinin beynəlxalq ödəmə sistemini yaradıblar, mir və s. Onun üçün də bugün Rusiya hələ ki, deyək ki, bir 2-3 ayda ayaq üstə dayana biləcək və çalışacaq ki, bir 3 ay ərzində müharibəni yekunlaşdırsın. Mən belə düşünürəm. Çünki Rusiya müharibəyə bilir ki, sanksiyalardan qaçmağın yollarını da bu 7 ildə öyrənib. Bilirsiniz mi? Onun üçün də artıq indi bu sanksiyalar tətbiq olunsa da o qədər də böyük bir Rusiya üçün hələ ki problem yaratmır. Amma Rusiya üçün ən böyük problem yaradır, onun oliqarxları olacaq. Bugün Rusiyanın oliqarxları milyardlar və vəsaitini itiriblər. Rus insanları vəsaitlərini itirirlər. Orta təbəqə sıradan çıxır və bunların hamısı cənab Putinə qarşı müxalifətə çevrilirlər. Artıq onlar çünki bunlar pullarını itirirlər. Və buna görə də artıq bunların bu siyasətdə xoşları gəlmir. Bundan sonra heç kim Putinlə şəkil çəkdirmək istəməz. Onunla bir masada oturmaq istəməz. Çünki onunla bir masada oturanların hamısına sanksiya tətbiq olunur. Belə deyək ki, cənab Putin çevrəsi dağılır. Çevrəsi dağılır və ən böyük təhlükə Rusiyanın daxilindədir. Bir vacib məsələni də sizə deyim. Əslində, indi ola bilsin ki, bir çox Ukraynada baş verən müharibənin dayandırılması üçün bir çox ölkələr səmimi olaraq mübarizə aparır və müharibənin dayandırılması istəyir. Mən burada bəlkə də Fransanın mövqeyini daha üstün sayıram. Mesela bilirəm ki, Fransa səmimidir müharibənin dayandırılmasında. Amma elə ölkələr var ki, bir çox ölkələr ki, onlar müharibənin hələ də davam etməsində maraqlı ola bilərlər. Çünki müharibə davam etdikcə Rusiya zəifləyir. Bilirsiniz ki, Əfqanistanda 88-ci ildə, 88-89-cu illərdə ki, artıq Əfqanistandan Sovet qoşunları çıxarıldı 10 il müddətdən sonra və SSR-nin çöküşü başladı. Çünki SSR-in bütün var dövlətini Əfqanistanda qəbul etdi. İndi bu gündə Ukraynada müharibənin uzun çəkməsi Rusiyanı zəiflətdi. Yeri gəlmişkən, dünən diqqət etdinizsə, Razi bəy, Rusiya Xarici Kəşfiyyat İdarəsinin başçısı Sergey Narışkin bildirdi ki, artıq bu müharibə ilə Rusiyanın taleyi həll olunur. Yəni, bu müharibə Rusiyanın taleyini çox pis duruma sala bilərmi? Yəni, daha da, hətta deyərdim ki, məhv ola bilərmi Rusiya? Rusiya, bilirsiniz mi, ölkənin məhv olması bu anlama gələcək ki, Rusiya artıq xeyli vəsaitini itirir. İqtisadiyyatı çöküş yolundadır, insanları narazıdır. Rus pasportu bugün dünyada ən hörmətsiz pasportlardan birinə çevrilib. Rusiya ilə heç kimi əməkdaşlıq etmək istənir. Bir yandan sanksiyalar qorxusu, bir yandan vicdan əzabı. Əlavə olaraq qeyd edeyim ki, Rusiyanın çöküşü qaçılmaz. Ona görə qaçılmazdır ki, əgər müharibə deyək ki, sabah birisi gün dayandırılsın. Amma Rusiyanın üzərindən sanksiyaların götürülməsi illər çəkəcək. Nə üçün? Çünki Rusiya müharibəni bugün də dayandırsa belə, Luqansk və Donbasdan əl çəkən deyil. Onları da orada tanıdığı iki o Luqansk və o birisinin adı nədir? Donetsk və Luqansk'ı tanıyıb, Kırım'ı tanıyıb və Ukraynada bir mənalı olaraq qeyd edir ki, mən əraziləri silahlı olsa qaytarmalıyam.
O baxımdan burada büyük bir çaxnaşma var, büyük bir narazılıq var və Rusiya da sanksiyalar geri götürməyəcək. Ola bilsin ki, bəzi sanksiyalar geri götürülsün, amma Rusiyanın əsas iqtisadi sektoruna tətbiq olunan qadağalar qüvvədə qalacaq və bu da Rusiya iqtisadiyyatının çöküşü deməkdir. Artıq bütün dünya, həm də ki, Rusiyaya böyük vəsait qazandıran qaz və neftdən imtina üçün yollar axtarırlar və bu ilin sonuna qədər yəqin ki, bununla bağlı müəyyən hadisələr baş verəcək. Hətta indi sizə əslən deyim ki, bilirsiniz ki, İranın İnqilab Keşikçiləri hərbi birliyi, İnqilab Keşikçiləri təşkilatı artıq mənə belə gəlir, ya bugün, ya sabah artıq yəqin ki, Amerika Birləşmiş Ştatları tərəfindən qərar veriləcək və onlar terrorçu siyasından, terrorist siyasından çıxarılacaq. İranla Amerika arasındakı münasibətlər get-gedə yaxşılaşmağa doğru gedəcək. Çünki İranın neftinə, qazına dünyanın ehtiyacı var. Venezuela ilə münasibətlər artıq normallaşdırır Amerika Birləşmiş Ştatları. Və bu fonda mən hesab edirəm ki, digər neft və qaz ölkələri ilə münasibətləri Amerika Birləşmiş Ştatları və Avropa ölkələri yaxşılaşdıracaqlar və ilin sonuna qədər Rusiya qaz və neftindən olan asılılıqlarını xeyli aşağı salmış olacaqlar. Bu da Rusiyaya axan valyutanın dayandırılması deməkdir. Əgər bu baş versə, onda artıq Rusiyanın çöküşü artıq mümkün deyil. Ya Rusiyada hakimiyyəti saxlamaq üçün bir Şimali Koreya kimi bir demək, diktatura rejimi formasında idarəçilik sistemi qurulmalıdır, ya da ki, bütün oliqarxlar, xalq artıq o şəkildə yaşamaq istəməyəcək. Çünki Ruslar da deyək ki, o qədər komfortsuz yaşayan xalq olmayıblar. Razi bəy, elə bu regionda müharibə getdiyi bir dönəmdə bilirsiniz ki, Amerika dövlət katibi Antony Blinken bu günlərdə Azərbaycan prezidenti İlham Əliyevə zəng etdi. Yəni, maraqlıdır. Amerika hazırki dönəmdə Azərbaycanı Rusiyanın deyil, Amerikanın mı müttəfiqi görmək istəyir? Bilirsiniz mi, Azərbaycanın hazırki hakimiyyəti, Yeni Azərbaycan Partiyası hakimiyyətdə olduğu gündən bugünə qədər balanslı siyasət aparır. Və mən bunu qüsurlu sayıram. Əslində, doğru yanaşmadır. Bu, bizi çatlaşmalardan qoruyur və s. O baxımdan mən Azərbaycanın balanslı siyasət yeritməsini bəyənirəm və Rusiya bugün, Azərbaycan bugün birbaşa, məsələn, Amerikanın müttəfiqi olmaqla yanaşır. Bunu dilinə gətirir ki, Amerika ilə biz müttəfiq, dostluq, amma Rusiya ilə də münasibətlərimizi korlaya bilmərim, biz yenə də strateji müttəfiq. Bunu deyir və Azərbaycan özünü qoruma yolunu, instiktini yaşayır və mən bunu doğru sayar. O baxımdan ola bilsin ki, Amerikanın narahatçılığı bundan ibarətdir ki, Azərbaycan üzərindən Rusiya məhsullarının satılması, qaz və neftinin satılması baş verə bilər. Azərbaycan üzərindən Rusiyanın demək nəqliyyat dəhlizləri işləyə bilər. Bu isə, bilirsiniz, mindir, hər bir ölkə özünün çıxarlarını da izləməlidir. Biz nəzərə almalıyıq ki, biz Qarabağ müharibəsini aparanda Türkiyə və Pakistandan başqa açıq sözlə bizi müdafiə edən digər ölkələr olmadı. Bizə kömək edən ölkələr çox az oldu. Bugün Ukraynaya göstərilən dəstəyi heç 0,1% bizə göstərilmədi. Əksinə, bütün dünya bizə qarşı oldu. Bütün dünya. O baxımdan biz bunu nəzərə almalıyıq və biz özümüzü böyük və belə deyək ki, dikbaş aparıb hər tərəfə diş qıcıya bilmərik. Bu bizə sərf etmir, Azərbaycan xalqına sərf etmir. Onsuz da ağır vəziyyətdə yaşayırıq. Və belə bir halda Azərbaycan üzərindən demək, nəqliyyat dəhlizlərinin işləməsi, neftin, qazın buradan da getməsi, müəyyən deyək ki, iqtisadi ilişkilərin qalması bizim xeyrimizədir. Və biz istəməzdik ki, Rusiya ilə münasibətlərimiz korlanması nəticəsində orada olan soydaşlarımıza problem yaransın. Azərbaycanda olan insanlarımıza iş yeri verə bilmirik. Azərbaycanda olan insanlarımızı yaşada bilmirik. Bugün minlərlə insan şikayət ərizəsi ilə gəlir ki, mənə iş verin, yemək verin, çörək verin. 1 milyon 700 minə yaxın insan günəmuz dişləyir. Yarı ac, yarı tox yaşayır. İndi bunun üzərində Ukraynadan, digər ölkələrdən, Rusiyadan gələn insanlarımız olsa, Azərbaycanın vəziyyəti həddindən artıq pisləşir və Rusiyada 2 milyona yaxın Azərbaycanın, hər bir Azərbaycanın ailəsində Rusiyada işləyən bir insan var və buna pul göndərir.
İndi mənə məsələn, indi mən onu öyrənirəm, mənə məktublar gəlir ki, artıq bizim o gəlirimiz yoxdur, bizim bir nəfərimiz var idi, indi onlar da qazana bilmir və s. Hətta indi Rusiyada olan azərbaycanlılar öz bizneslərini qorumaq üçün azərbaycandakı əmlaklarını satışa çıxarıb pullarını Rusiya aparmaq istəyirlər. Bu cür təhlükələr var. O baxımdan Azərbaycan bu məsələlərdə balanslı və doğru siyasət yeritməlidir ki, Azərbaycan ziyan çəkməsin, Azərbaycan vətəndaşları ziyan çəkməsin. Razi Bey, elə Rusiya tətbiq olunan bu sanksiyalar dediyiniz kimi Azərbaycana və digər region ölkələrinə də təsir edir. Çünki bilirsiniz ki, Rusiya ilə Azərbaycanın kifayət qədər idxal-ixrac əməliyyatları var. Bu arada sosial şəbəkədə bəzi insanlar qeyd edirlər ki, kisə ilə un ala bilmirlər. Bilirsiniz ki, Nazirlər Kabinetinin başçısı Əli Əsədov isə bildirdi ki, ölkədə kifayət qədər taxıl ehtiyatı var. Əgər taxıl ehtiyatı kifayət qədərdirsə, bəs insanlar niyə kisə ilə un ala bilmirlər marketlərdən? Bilirsinizmi? Çünki bu ajiyataj yaranıb. Ajiyataj yaranan zaman insanlar ehtiyacından 10-15 lirə daha çox məhsul alırlar. Deyəlim ki, bunun qarşısını almaq üçün bu adımlar atılır. Rusiya artıq qərar verdi ki, taxıl məhsulları ölkədən çıxarıla bilməz. Bəli. Azərbaycanın bir bazarı etdi. Ukraynadan zaten artık heç nə ala bilmirik və Ukrayna ilə Azərbaycan prezidenti, Ukrayna prezidenti ilə Azərbaycan prezidenti arasında müqavilə imzalanmışdı ki, Azərbaycan orada taxıla keçək. Çünki bizdə kifayət qədər yağış yoxdur, biz burada Azərbaycanda onu təmin etmək imkanımız yoxdur. Dəmiyyə torpaqları yağış olmadığına görə məhsul vermir. O da indi hələ sual altındadır, amma indi onun diğer ölkələrində bəlkə də indi davam edir etmək, mən bunu deyə bilmərəm, amma ərzaq təhlükəsizliyimi təmin etmək üçün Ukrayna ilə belə bir müqavilə imzalamışdır. Qazaxıstan taxılın çıxarılmasına qədər qoyub və bugün dünya bazarında çörək belə deyək davası getirildi. Və belə bir halda təbii ki, Azərbaycana da bu təsir edəcək. Onun üçün də hökumət lazım adımları atmalıdır və o adımı da atıb qərar verirsə ki, bu ajitajı qarşısını alsın, buna pis baxmaq lazım deyil. Əsas odur ki, bizim piştaxtalarımızda çörək məhsulları olsun, çörək olsun, insanlar un ala bilsin, problemləri olmasın. İndi bir insana 5 kisəni birdən almağa cəzə verilmirsə, yəni buna da mən belə deyək ki, bunu təqdir edə bilmərəm. Bu ajiyataşı ölkədə yaratmaq lazım deyil. Və mən isə bilirəm ki, hökumətin də, dövlətin də vəzifəsi insanların yedizdirməkdir. Əgər onlara bu problem yaşanacaqsa, o zaman bu barədə danışa bilərdim. Amma mən hələ ki, Azərbaycanda çıraq qıtlığına inanmıram. Yəni bunu gözləmirəm. Azərbaycan digər yerlərdən də yəqin ki, bununla bağlı hansıları salmaq üçün də müəyyən işlər aparır. Amma insanlar arasında artıq çörəyin qiymətinin bahalaşacağı kimi fikirlər var. Bu fikirlər niyə yayılır o zaman? Bu fikirlər həmişə yayılır. Çünki çörək bahalaşdı və bütün dünyada hər şey bahalaşır. Azərbaycanda da günü-gündən məhsullar bahalaşır. İnsanların qınanmağı olmaz. İnsanlar görür ki, deyilir və sonra bu baş verir. Və indi bu Azərbaycanda deyək ki, taxıl qıtlığı olsa, çörək qıtlığı olsa, Azərbaycan buna idxal edə bilməsə, belə bir təhlükə ilə üzləşə bilərik, onun üçün də burada rahatlıq var. Hər halda mən hesab edirəm ki, çörək strateji məhsuldur. İnsan var ancaq elə şox çörək yiyir. O baxımdan çörək una, çörəyə, buğdaya olan qiymətlərin stabil saxlanılması çox vacibdir. Dövlət büdcəsi hesabına, nə hesabına olur olsun, valyuta rezervləri hesabına. Çünki çörəklə insanları imtahana çəkmək olmaz. Çünki onun üçün də mən hesab edirəm ki, çörəyin bahalaşmasına qətiyyən yol vermək olmaz və hökumət də bu məsuliyyəti dərk etməlidir. Razi bəy, son Milli Məclisin iclasında ölkəmizin qul sərhədlərinin açılmasıyla bağlı məsələ qaldırdınız. Amma hələ də hökumət qul sərhədlərini açmaq istəmir. Bilirsiniz ki, nə qədər soydaşımızın Rusiya ilə əlaqəsi var, nə qədər insanımızın Gürcüstanla əlaqəsi var, Bosnalı yaşayan insanlarımız var. Niyə açmaq istəmirlər bu qul sərhədlər? Məqsəd nədir? Məqsəd birdir, yəni bununla bağlı Nazirlər Kabinetinin qərarı olmalıdır, operativ qərar verməlidir ki, qul sərhədləri açılır. Amma mən bunu başa düşə bilmirəm ki, necə ola bilər ki, sən öz vətəndaşına sahib çıxmayasan və ölkə öz vətəndaşına niyə sahib çıxmasın? Sənin vətəndaşın niyə Dağıstan ərazisində çadırda ayaq yolu olmayan, suyu olmayan, natəmizlik olan bir yerdə yaşasın, yarı ac, yarı tox və o ölkəyə gətirilməsin. Və Ruslar da oradan baxsın, başqa xalqlar da oradan baxsın ki, Azərbaycanın vətəndaşı burada necə alçaldılır,
Bu insanların şəxsiyyəti alçaldılar. Bu insanların mənliyi sındırılır. Öz vətəndaşının mənliyini sındırmaq nə demək? Öz vətəndaşının liyaqətini alçaltmaq nə demək? Xəstədir, COVID ola bilər. Zəhmət çək, öz ərazində çadır şəhərci yarat. Bütün imkanları yarat, saxla orada yoxla və ölkənə getir bura. Yoxsa sən onu başqa ölkənin ərazisində ölkənə buraxma. Onun da şəxsiyyəti orada alçaldılsın. Liyaqəti sındırılsın. Buna yol vermək olmaz və mən hesab edirəm ki, hər bir Azərbaycan vətəndaşının doğulduğu, vətəndaşı olduğu ölkəyə icazəsiz, maniyyəsiz daxil olma hüququ var. Bu, onun konstitusiyon hüququdur. Bugün Azərbaycanın orada olan vətəndaşlarının konstitusiyon hüququ pozulur. Və heç bir Nazirlər Kabinetinin heç bir qərarı Azərbaycanın konstitusiyasından üstün ola bilməz. Bugün Nazirlər Kabinetinin operativ qərarı bununla verdiyi qərar Azərbaycan konstitusiyasının məlum maddəsindən üstün tutulur. Bu qəbul edilməz ki, Azərbaycan konstitusiyasının pozulmasıdır. Mən isə bilirəm ki, konstitusiya məhkəməsi bununla bağlı mövqeyini açıqlamalıdır. Hazi bəy, elə yer gəlmişkən bilirsiniz ki, pandemi ilə əlaqədar yas və toylara görə bir məhdudiyyətlər var idi. Bu məhdudiyyətlər götürüldü. Həmin toylarda və yaslarda kifayət qədər insanın iştirakına artıq icazə verildi. Əgər bu məhdudiyyətlər götürülübsə, bu sahətlər niyə açılmasın? Tutaq ki, hansısa bir avtobusla sərnişinlər, bir neçə sərnişinin bir yerdə olması toyda yaxud yasda olan insanların sayından çox deyil ki. Yox, yəni ki, onun üçün də elə bu doğru yanaşmalardır. Onun üçün də insanlar başa düşə bilmir ki, bu insanların niyə orada şəxsiyyəti sındırılır? Bu insanlar niyə orada bir qoyun sürüsü kimi saxlanılıb bu şəkildə ləyaqətləri sındırılır? Ayıbdır. Ölkəmizə başucalığı gətirmir. Azərbaycan pasportuna, Azərbaycan xalqının nüfuzu sındırılır, nüfuzuna zərbədir. Çünki o insanlar mənimlə əlaqə saxlayıb deyir ki, buradakı olan ruslar deyir ki, rus vətəndaşları ki, sizi, biz sizi buraxırıq, bizim üçün problem yoxdur. Sizi öz vətəniniz qəbul eləmir. Sizi Azərbaycan qəbul eləmir. Onlara it deyil, qurt deyil. Bunlar vəbadır. Tavuk xəstəliyi keçirir. Nədir ki, bunlar ölkəyə buraxmışlar? Mən bunu ölkəmizin vətəndaşlarına həqarət hesab edirəm. Ümumiyyətlə, bu dediyim kimi, o insanlar ola bilsin ki, Azərbaycanda bugün artıq 115-ə düşmüşdür denən COVID-dən xəstələnənlərin. Amma dünyanın bir çox ölkələrində, məsələn, Almaniyada bir gündə 230 min, 250 min adam xəstələnir. 250-300 nəfər arasında insan COVID-dən ölür. Mən bu təhlükəni başa düşürəm və qəbul edirəm. Amma Azərbaycan da bu təhlükələrdən özünü qorumaq istəyirsə, vətəndaşını o qədər saxlamalı deyil. Gətir, çadır şəhərdir bu və yenə də Azərbaycanda var idi bununla bağlı müxtəlif ərazilər də var idi. Gətir orada topla, 3 gün saxla, yeməyini, içməyini ver, hörmətlə yanaş, yoxla, sonra artıq tez keçirəndən sonra vaxt geçsin evinə, eşiyinə, sən bu insanın şəxsiyyətini niyə sındırırsan, sən bunu niyə incidirsən, bəlkə bunun cibində bir manat pulu yoxdur. Əslində, quru sərhədlərin açılmaması insanlarda bir fikir formalaşdırır ki, bu azalın gəlirlərinin artırılması baxımından bir məqsəd daşıyır. Ümumiyyətlə, bu azalan haqqında bilirsiniz ki, çox mənfi fikirlər var ki, bu şirkət çox həddindən artıq biletləri baha qiymətə satır. Yəni, bu cür fikirlər insanlarda bir azala qarşı bir aqressiya oyadır. Azala qarşı hər zaman aqressiya olub olacaq. Çünki Azalın qiymətləri Azərbaycan xalqının cibinə görə deyil. Və Azalın təyyarələri, Azalın yaşayışı, Azalın malı mülkü hamısı Azərbaycan xalqının malı mülküdür. Azərbaycan xalqının verdiyi vergi ilə aldım. Azərbaycan xalqının məxsus olan neft və qazın pulları ilə aldım. O Azalın qazancı deyil. Onun üçün də xalq əsəbləşməlidir. Xalq da əlbəttə ki bununla bağlı narazı qalacaq. Nəyə görə gedib Gürcüstandan uçmalıdır? Və o cür ehtimalların da olmasını xalq düşünürsə, demək ki, deyir, od olmayan yerdən tüstü çıxmaz. Ola bilsin ki, belədir. Quru sərhədlərini niyə açmayaq ki? Yaxud hətta belə olsa belə, yenə də bu bir tərəfin inkişafına səbəb olanda onunla paralel 100 başqa yerlərin inkişafının qarşısını alır və daha böyük ölkəyə ziyan vurur. Bir şirkət qazansın, bütün ölkə batsın. Bu nə yanaşmadır? Amma bugün quru sərhədlərin açılması, indiki bax bu
Rusiya sanksiyalar dövründə. Əslində, Azərbaycanın Rus sərhədlərinin açılması Azərbaycan iqtisadiyyatının inkişafı üçün vacibdir. İnsanlarımızın oraya gidib gəlməsi, iqtisadi ilişkilər qurması vacibdir. Bugün ölkəmizdə dediyim ki, 1 milyon 700 binə yaxın muzlu işçi var. Gündə gedir işləyir, 10-15 manat qazanır. Dolanan bilmir. Bunun da 150-200 manatı kommunal xərclərə gedir. Nəyini yaşayacaq? Onun üçün də açmaq lazımdır ki, insanlar gidip pulunu kazana bilsinler. Başka ülkelerle ilişkiler qura bilər, turistleri cəlb edə bilər. Ama sərhədlərimizi bağlamışıq. Ben başa düşürəm ki, indi bunu COVID-a görə bağlamışdır. COVID təhlükəsi də azalıb. Ölkədə deyək ki, COVID ilə bağlı məsələləri də artıq öyrənmişik, müalicəsinin formasını. İnsanlarımız özünü müalicə edir. Çoxları heç xəstələnib zəng etmir. Çünki bilir ki, artıq bunu necə müalicə etmək lazımdır. Qabaq dərmanlar var idi, bir dərmanın 2000'e satırlar, neyse dermanların adı da yanımda kalmıyor. 2000'e, 3000'e tablet kanı alanlar var idi. Bir iğneye 1500 manat verenler var idi. Sonra da məlum oldu ki, nə o iğneyi, nə o tablet kanıların heç bir xeyri olmayıb. İnsanlar pulunu çölə döküb. Sadəcə olaraq insanlar özünü gözləməlidir, çoxlu may içməlidir. Herkesin evinde şükür Allah'ın bir rəbbəsi ola bilər. Limon ola bilər, götürsün, vitaminlerden qəbul eləsin vs. Əslində, hər bir vətəndaşa bu dövrlərdə COVID-lə xəstələnən insanlara vitaminlər verməklə yanaşı, insanlara da müəyyən dərəcədə heç olmasa bir 200-300 manat dövlət tərəfindən xəstələnən pul verilməli idi ki, o özünə lazım olan güclü yeməklər ala bilsin, vitaminlər ala bilsin, bəlkə lazımi mürəbbələr ala bilsin, soyuq dəyməyə təsir edə biləcək başqa yeməklər ala bilsin. İnsanın yoxdur, bəzi insanlar elə acından, taqətsizlikdən də yəni ki, mübarizə apara bilmir. Onun üçün bədəninin qüvvətlənməsi lazım idi. Əslində o cür insanlara, ancaq bəzi insanlar deyilirdi, 1500-2000 manatlıq bir tablet gətirirdi. Başa düşürəm ki, dövlətin təcrübəsi yoxdur. Dünya ölkələrində də bu hadisələr baş verirdi, amma şükürlər olsun ki, öyrəşmişik bunu. Öyrənirik ki, xəstələnən insanlar zəng etmir, özünü müalicə edir. Onun üçün də bunları, bütün bunları nəzərə alaraq, quru sərhədlərinin açılması çox vacibdir. Çox sağ olun, Hacı Bey, təşəkkür edirəm. Sağ olun.